Rəhman və Rəhim olan Allahın adı ilə. Əziz müsəmmənlər, dəyərlilər, həmvətənlər, hər birinizi mübarək Qurban bayramı münasibətilə təbrik edirik. Allahdan istəyirik ki, ölkəmizə ruzi, bərəkət, əmin və amanlıq nəsib etsin. Amin. Qurban bayramı ərəfəsində hər il təkrar olunan suallar, şübhələr. Yenə də bu il öz məzrasında dır. Bəzi sevib vardır ki, din o məsələni qəbul edir. Amma bəzi insanlar onu qadağan edirlər. Bəzi məsələ vardır ki, din onu qəbul etmir. Amma bəzi insanlar onu din adı ilə kələmə verirlər, çox təəssüf. Mən bəsinc qeyd edeyim, dinin icazə verdiyi məsələlər və dinin icazə vermədiyi məsələlər Məsələn din icazə vermir ki, kəsilən heyvanın qanunu insanların alınlarına vursunlar. Am bizə birinə o yaxşı əməl kimi hesab olunur. Qan nəcisdir. Bu olmaz. Din icazə verir. Qurban kəsilən heyvanın sümüyünü itə atasın. Din icazə verir qadında heyvan kəsilsin Din icazə verir dişi heyvanda qurban kəsilsin Din icazə verir bayram günü axşam üstü də qurban kəsilsin Nə üçün deyirlər, ə e, bişidən olmaz, çünki bunu heç bir bilmir, çünki əsası yoxdur. Deyirlər ki, o vaxt İbrahim peyğəmbərə qoş gəlmişdi, qoşda erkək olduğu üçün deməli dişi dən olmaz. Yox. Belə bir məsələ yoxdur. İndi erkək yox, dişi gəlsəydi İbrahim peyğəmbər üçün, deyirlər ki, erkəkdən oğul olmaz. Yəni bunun heç əsası yoxdur. Yəni bu səhv müqayisədir. Allah ikisindən birini göndərməli idi. Din qadağan etmir dişi heyvanın qurban kəsilməsini də. Yaxşı bir ki bayram namazı qılınsın, sonra kəsilsin. Baxın, bir yaxşıdır. Deməli vacibdir. Vacib olsa, əksini etsək günah və ya pozda bilər, batil ola bilər və ya günah ola bilər. Bir nəfər namaz qırmır. İndi qurban kəsməli deyil. Çünki bəsdir ki, ök mənamaz qılınmalısın, sonra kəsməsən. Namaz qılmayan insan vaq qurban kəsir və ya kəsdidir. Gözü müsəlmandır, namaz qılmır deyə günahı özünündür. Am bodmədiyi ki namaz qılmır deyə qurbanın kəsməli deyil. Yaxşıdır ki birinci namaz qılınsın, sonra qurban kəssilsin. Bir insan yerini dəyişsə və ya namaz qılmadan qurbanın kəssə, namaz qılmayan barəsində dediyiniz bu cümlə heç bir qəbahət yoxdur. Yaxşıdır ki birinci namaz, sonra isə qurban kəssilsin. Bu birinci məsələdir. İkinci. Hansı heyvanlar kəsdirməlidir? Həd surəsi 28-34-cü ayə, En'am 143 və 144-cü ayələrdə Allah buyurur ki, En'am, yəni müəyyən heyvanlar var ki, dörd ayaqlı heyvanlar, inəkdir, keçidir, qoyundur, dəvədir. Bunlar kəsdə bilənlər. Yəni quş sinfinə aid olanlara aid deyil, yəni toqdan olmaz olmaz ördək, olmaz hinduşka və s. çünki bunlar quş sinifinə aidddir. Bunda bir məsələ. Digər məsələ. Kəsilməsi düzgün olan inək, qoyun, dəvə, keçinin bəs hansı şərtləri var? 1. şiş olmasın. 2. çor olmasın, üç, ağtalanmış olmasın. Burnuzu olsun, yəni burnusuz olmaz. Hər hansı bir EB qüsuru olmasın. Xəstə heyvan olmasın, qoca, əldən düşmüş heyvan olmasın. Sanki insan gedir sevdiyi bir dostunun doğum gününə onun adına və öz adına layiq bir ona hədiyyə alır. Heç kim ona sınıq və ya köhnə bir şeyi hədiyyə eləməz. Düzü Allahın bizim qurban kəsdiyimiz heyvanlara ehtiyacı yoxdur. Biz burada özümüzə dəyər veririk. Özümüzü Allah yanında bahada istərək ki, xalis bəndə kimi göstərək ona ibadət və itaat edəcək. Digər məsələ bu heyvanlar neçə yaşılmalıdırlar? Dəvə 5 yaşda. İney keçi 1 yaş. Qoyun 7-6 ay. Əsas əsas şərt budur ki, əzizlər, əti yeyilməli olsun. 6-7 aylığında artıq bu heyvanın əti yeyilməli olur. Mütləq ifadə verirəm, hər sual soruşsun. Desin, məsələn, bir nə qozu var ki, yaşı birdən azdır. Məsələn, deyək, az bir neçə aylıqdır, amma bir yaşdan çox olan bir qoyun kimidir. Bunun məsələn bədəninin çəkisi, ətinin yeyilməliyi, yəni yaşı azdır, amma bədəni çox düssəlidir. Bunu hökməncədir, bəli, bu da kəsmək olar. Digər məsələ, qəssab. Qəssab kim olmalıdır? Müslüman, baxın, demir qadın və ya kişi. Allahın dinində qadına çox hüququ verilib. Çox təəssüf biz bəzən din icazə verdiyi halda bir çox şey qadından məhrum edirik. Bu olmaz, o olmaz, o olmaz. Niyə olmasın? Hər yazılıb olmur. Allah icazə verir. Qəssab olmalı Müslüman. Demir qadın şi, deməli qadın və kişi. Hər ikisi ola. Olmalı Müslüman, istərsə qadın, istərsə kişi ola bilər. Müslümman olmayan, yəni qeyri-müslimman, xristian, yahudi və başqa bir dinə qulluq edən şəxsdir. Bu insanın kəstiyi, qurbanı murdar sayılacaq. İndi bir müslümman var. Allahın birini qəbul edir. Peyğəmbər qəbul edir amma namazdan deyil, orucdan deyil. Bunun heç bir adəti yoxdur qonun kəstən heyvanın murdar olmasına. Əsas şərt budur ki, müslümman olmasıdır. Baş həddi buluğ olmayan necə? Yəni yaşı azdır. Oğlan 15-dən azdır, qızşağı 9-dan azdır. Əsas ündə şərh budur ki, o şərtlər əmələsən. Hal şərtlər heyvanın kəsməyə görə lazımi olan şərtlər vardı ki, ona müsəlman qadın, müsəlman kişi və həddi buluğ olmayan şəxs əməl etsə, kəssən heyvan halal sayılır. O hansı şərtlərdir? Bilinən şərt budur ki, bıçaq iti olsun. Yəni küt olmasın. Elə bıçaq var ki, əzizlər, o stilidir, yəni poladdandır. Sır poladdan olan bıçağın kəsmək olmaz. Amma bir bıçaq da ki, onun qatışığı var, həm polad və dəmirlə bu olar. Iti bıçaq birinci şərtdir. Bu qəssab arasındır. Müsamahədə dedik. İstedik söz dedik və sonraki şərt, 3-cü şərt üzgübli olmalıdır. Harası kəslənin yeri, istnəsi və qarnı olmalıdır bu heyvanın üzü qibləyə. Yəni təşəhürlə kəslənin yeri, istinə, qarın üzü qibləyə olmalıdır. Sonra digər şərt. Bismillah deilməlidir. Rəhman Rəhim deməli vacibat deyil. Yəni Bismillahir-Rəhmanir-Rəhim demədələr, tək Bismillah da kifayət eləyir. Bəsə ürəkdən olmaz. Gələcəyi heç olmazsa eşidilən bir səsdə onu deməlidir. Bismillah ilə kəsim arasında fasilə çox olmasın. Məsələn, Bismillah deyir, keçir üstünə 10, 15, 20 dəqiqə, sonra gəlib kəsdir. Bu olmaz. Yəni arda fasilə mələq deyil. Buxa gəl fasilə olsa, təzədən deməli bismillah sonra kəsməlidir. Əgər bir nəfər bilə-bilə deməsə bismillahı, kəsdiyi heyvan murtadır. Əgər bir nəfər məsələn bilmir deyə bismillah demir, kəsdiyi heyvan murtadır. Əgər bir nəfər məsələni bilir, amma yaddan çıxdı bismillah deməli, bunun kəsdiyi heyvan düzgündür, yəni ə e, murdar saidir. Dəbənin kəsimi fərqlidir. Zibh aid digər heyvanların kəsimində. Nəhru nəhr aidli dəbənin kəsiməsinə. Dəbənin kəsi biraz fərqlidir. Dəbənin boğazının boşluq hissəsindən kəsərlər. Təbii ki, o dediyimiz halda, o şərtlə ki, sinə kəsilən girib və qarın hissə üzüklə olması şərti ilə. Hələ kəsilməlidir 4 damar. Hansı damarlar? 2 artəriya, bir nəfəs və bir qida borusu kəsilməlidir. Qəssab eləyə bilməz birin və ikisinin kəssin indi ardə falsa versin, sonra kəssin. Ardın olmamalı. Bir dəfə hamısını kəsməlidir. Udlaq aşağıdan aşağı qalmalıdır. Yəni udlaqdan aşağıdan kəsməlidir qəssab. Yəni udlaq başın hissəsində qalmalıdır. Udlaq başda qalmalıdır. Udlaqdan aşağıdan kəsməlidir. Heyvan başını kəsib can çıxmadan başını bədəndən ayırmaq olmaz. Can çıxdıqdan sonra bəli. O ki can çıxdı, başı bədəndən ayıra bilər. Əgər amma, eee, can çıxmadan, heyvanın canı çıxmadan başı bədəndən ayrılsa, qəssab günahı eləyib. Amma heyvan əti paçsılır. Niyə e, bu halda günah sayılır? Deyil, bu qan sulət sıxmır. Ət özü biraz qanlı olur və qan biris olduğu yerdə də mikrob olur. Sonra və sonuncu ə məsəllər Neçə nəfər kəsə bilər? İnsan ya tək kəsə bilər, ya 7 nəfərə qədər kəsə bilər. Məsələn, iki qardaş hərəsə müəmmidə ortaq pul qoyurlar. Məsələn, heyvana alırlar, kəsirlər. Və xotda 2 nəfərin imşanı çatmır, 3 nəfərin də imşanı çatmır, 7 nəfərə qədər. 7 nəfər bir yığışılırlar, hər bir müəmmidə ortaq pul qoyurlar bəzən inək məsələn alırlar və ya dəvə alırlar, keçi və qoyun alırlar və onun qurban kimi kəsdirlər. Kəsdikdən sonra özlərinə oradan pay götürürlər. Bu pay 3 hissiyə bölünür. 1-i özü və ailəsi üçün götürür. 2-ci payı verəcək qohumunda və ya qoysusunda olan kəsiblərə, 3-cü pay, is pay isə ümməklə kəsiblərə aiddir. Yəni hər bir şəxsin təkərli. Götürdüyü pay üç hissəyə bölünməlidir. Və sonuncu, məsələnin sonuncu qanun insan eləyə bilər öz payından da imtina eləsin. Üç pay idi. Kasıp qohum qoşdular, kasıp Kanada olan şəxslər və öz payı ilə paydan da imtina eləsin, versin o şəxsəni. Allah qəbul etsin kəsəm qurbanları. Allah təala yolun gözlədiyimiz 12-ci məvamızın gəlişin tezaşərləsin. Bu gözəl bərə münasibəti ilə Allah təala dünyasını dəyişmiş yaxınlarımızın, alimlərimizin, müəllimlərimizin, valideynlərimizin və şəhidlərimizin ruhlarını şad etsin. Allah təala bərəm günü xatirində bütün xəstələrimizə, o cümlədən qazamızın inşallah Allah şəfa versin. Amin.